Nəfsdən qurtulmaq üçün ilk öncə özümüzün, nəfsimizin mərtəbələrini, mənəviyyatımızı paçlamalıyıq. Bu mənəviyyatı paçlayarkən də bu yolda müəyyən mütəxəssislərdən kömək almalıyıq. Yəni biz burada ilahiyatçılardan, dindarlardan və həqiqətən işinin peşəkar olan parapsixoloqlardan istifadə edə bilərik. Yəni mütəxəssis kimi onlardan yararlana bilərik. Nəfsdən qurtulmağın ən gözəl yolu da qurbanım Allaha onun göndərdiyi Qurani Kərim kitabında göstərilmiş bir neçə surə vardır. Məsələn, Nas surəsi, İxlas, Fələq, sonra Bəqərə surəsinin 255-57-ci ayələri, yəni ayət-əl kürsü kimi duaları, zikirləri deməklə biz üzərimizdəki göz, nəfsi tam təmizləməsək də özümüzdən müəyyən qədər təmizləyə bilərik. Amma 100% təmizlənmək üçün hər hansı bir mütəxəssisin yardımına ehtiyacımız var. Mən Allaha bel bağlasam, cadu mənə təsir edə bilərmi? Çox gözəl bir sual verdiniz əslində. Mən özüm də hər çəkilişdə istəyirdim bu suala toxunum. Çünki hərdən yadımdan çıxır, elə olurdu ki, vaxt çatmırdı. Ancaq mən sizə belə bir cavab verim ki, əgər biz Allaha bel bağlasaq, cadu bizə təsir eləməz. Bunu deyən insana cavab vermək istəyərdim ki, yəni biz peyğəmbərlərdən o qədər mi gücdə Allaha bel bağlayacaq? Biz peyğəmbərlərdən o qədər mi üstün mənəviyyata sahib olacaq? Əgər Allahumma salli Muhammedun və ali Muhammed bizim sonuncu peyğəmbərimiz Məhəmməd peyğəmbərə cadu olunurdusa və o bunun əziyyətini çəkmişdirsə, xəyalə gətirmə cadusu olmuşdu ona. Məhəmməd peyğəmbər sallallahu alayhi və sallam Allahumma salli Muhammedun və ali Muhammed o elə düşünürdü ki, məsələn, elədiyi işi eləməmiş kimi, eləmədiyi işi də eləmiş kimi xatırlayırdı. Sonradan qurbanım Allaha Allah Taala'dan nida gəlir, vəh gəlir Cəbrail vasitəsilə və Nas, Fələq, İxlas surələri endirilir və onun vasitəsilə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu bəladan qurtulur. İndi deyə bilərsiniz ki, yəni siz yox, izləyicilərimizə xitabən deyirəm. İzləyicilərimiz deyə bilər ki, aha, indi biz Nas, İxlas, Fələqi deyək bundan qurtulaq. Əfsuslar olsun ki, bəzi məqamlar olur ki, yalnız onu deməklə qurtula bilmirik. Yalnız onu deməklə qurtulmaq olsaydı, onda bu qədər dindar, namaz qılan insanlar var. Dünyanın üçdə bir hissəsi müsəlmandır və müsəlmanların da bir 60-70% namaz qılır. Onda onların gərək heç birinin üzərində bu negativ enerji olmazdı. Yəni, o cadu adlandırdığımız şey olmazdı cadu. Elə bir dua varmı ki, o duanı edəsin, sənə cadu olunmaya da. Onu belə çıxır ki, insanlar, hər bir insan elə dua eləməyi bilir. Yəni, düzgün elə dualar var ki, məsələn, onu edir, Allahın adını çəkirik, onlar. Məsələn, elə belə çıxır ki, yəni, cadu duadan üstündür ki, dua eləyən insana da cadu yəni, batır. Elə dua varmı ki, sən məsələn o duanı edəsən həmişə, sən cadu, yəni bu pisliklər, belə deyək də, negativ enerjilər, yəni nə eləsən, sənə batmasın. Cadu olunarkən müxtəlif vasitələr var, müxtəlif enerjilərdən istifadə olunur və necə biz dua eləyərkən bizim enerjimiz pozitivləşir və gürlanırsa, bir insana cadu onlanda, təsvir edin ki, alovun üzərinə benzin atırıq. Alov gürlan yanacaq. Və anidən onun üstünə su tökürük. Alov dayanacaq. İndi biz alovuq, təsəvvür eləyin, fərz edək ki, biz alovuq, alovun üzərinə benzin atdıq, gürlandıq, dualarımızı elədik, daha da güclü yandıq. Kimsə güclü olaraq, güclü cadu elədi. Hər cadu duanın qarşısını ala bilmir. Dua güclüdür, əstəğfurullah. Allahın kəlamıdır bu. Cadu eləyən insanlardır. Onun əziyyətini çəkən mənim, sizin kimi insanlardır. Mən də onu demək istəyirəm ki, yəni elə bir dualar... Təbii ki, elə dualar var ki... Sən o duanı edəsən, bu cadu pislikdə sənə yaxın. Yəni bunu insanlar bilsə daha yaxşı olur. Təbii ki, bu tip dualar var. Ancaq bu demək deyil ki, mən daim o duanı oxuyacam, mənə cadu tutmayacaq. Xeyr, o da biraz gülüm səslənər. Çünki cadunun da özünə görə gücü var və müəyyən zərrə qədər də olsa zərərini verməlidir.
Məsələn, belə bir söz deyim. Təsəvvür ki, biz branjlet geymişik və müharibəyə gedirik, döyüşürük. Bizə güllə vururlar. O güllə mənə heç nə eləməyəcək. Amma branjleti deşəcək. Düzdür mü? Artıq branjletin həmən yerindən bir dəfə də güllə vursalar, o güllə artıq mənə təsir etmək şansı var. Yəni, fikrimi ifadə eləyə bildim. Biz dua oxuyanda, biz insan övladını Allah Taala elə yaradıb ki, biz bir balaca görürük ki, hər şey qaydasındadır, artıq məsuliyyətsizləşirik. Duanı dilimizlə desək daha effektli olar, yoxsa hər hansı bir kağıza yazarsan, qələmlə yazarsan duanı hər hansı bir dildə tutaqdır. Dua hansı dildə yazılır, birinci onu bilmək istərdim. Və onu qələmlə kağıza yazmaq daha effektli olar, yoxsa dildə daim edilir? Duanın baxır nə duası yazırıq, hansı kitabdan yazırlar, məsələn, İslam dinində yazırlarsa təbii ki, ərəbcə yazılmalıdır. Sonra digər müsəvvilikdən, yəni yəhudilərin, yevreylərin dinindən yazırlarsa, müsəvvilik dinindən, Musa Peyğəmbərin dinindən yazırlarsa, o onun öz dilində olmalıdır, yəni İzrail əlifbaları ilə də onlar, o əlifbanın adını bilmirəm, yəni yalancı olaram. Nə bilim, digər tərəfdən, məsələn, xristiyan cadu söyləyirlərsə, yəni duası yazırlarsa, cadu deyirəm, dua yazırlarsa, onda onların öz qrafikləri ilə yazılmalıdır. Digər tərəfdən runologiya ilə eləyirlərsə, runlarla dua yazırlarsa, indi bu da bir mifologiyada olan demək, Skandinaviyalı Allahlarıdır o runlar, onların da başçısı Yaşıl Edda, yəni Odin adlanır. Məsələn, orada o runalardan edirlərsə, artıq orada runalardan istifadə olunur. Və s. və ilaxır. Yəni, duanın dili baxır onu kim yazır və nə ilə yazır, nə tər yazır, onun yazanın dilindən asılıdır. Mən eşitmişəm, görməmişəm və onun elədiyi o iş əməl mənim qarşıma gəlibdir. Bu adam ivrit dilindən istifadə edibdir. Yəni, ivrit deyəndə ifritlərin, bu cinlərin əlifbasından istifadə edibdir. Amma onu hər hansısa bir cin əlifbasını oxumaq, cin yazısını oxumağa bacaran bir insana göstərəndə deyir ki, bu burada yazır Bismillahirrahmanirrahim. Adama gülünc gəlir. Yəni, bir neçə dəfə belə bir şeylə rastlaşmışam və bu insanda gülünc gəlir. Adama gülünc gəlir. Bunu Bismillahirrahmanirrahim yazırsansa, elə bunu sən ərəb dilindən də, ərəb dilindən də yaz. Amma dua hansı dildə olursa olsun fərq etməz. Nəyə yazdırırlar, yazdırsınlar fərq etməz. Sözün özü enerjidir. Duanın özü də enerjidir. Biz Bismillahirrahmanirrahim deyəndə bizim səs tellərimiz dalğalanır və müəyyən frekans əmələ gətirir. Həmən o frekans bizim bədənimizi keçən verilişlərdə danışmışdım, bədənimizin 70% sudan ibarətdir. Həmən o su molekullarını hərəkətə gətirərək bizi pozitivləşdirir. Yəni, indi siz düşünün, biz bunu oxuduq, bu oldu. Yazanda olmadı. Yazanda da, üstümüzə saxlayanda da elə də əhəmiyyət kəsb eləmir. İndi burada bəziləri deyə bilərlər ki, Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləmin Əbu Duccanla olan bir hədisi var. Əbu Duccan gəlir ki, bəs mən gecələr yatamıram, gözümü yumandan sonra qorxu olur, qışqırıq olur, inilti səsi eşidirəm, vahimələnirəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir vərəqə dua yazır. Dua deyəndə indi onu, duanın adını mən bilmirəm. Yəni belə bilirəm ki, şeytanı qəhr edən dua kimi bilirəm. Bu cinlərə görədir. Və deyək ki, belə deyək də, bunu deyirlər Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləmin cinlərə yazdığı məktubu kimi. Belə qələmə verirlər. Dua kimi yox. Görsünüz nə deyirlər? Məktubu kimi. İndi yəni, bunu ona görə özüm təkrar edirəm ki, bu sualı mənə çox verirlər. Yəni, mən bu sözü danışandan sonra pasiyent mənə müraciət eləyəndə, insanlar mənə müraciət eləyəndə sual verirlər söz əsnasında ki, Əhməd bəy, siz filan vaxtı belə bir söz işlətmişsiniz, bəs onda bu nədir? Yəni, ona görə təkrar edirəm. Orada deyilir ki, Məhəmməd Peyğəmbərin cinlərə yazdığı məktub. Baxın, bu hədisi də danışandı belədir. İndi ola bilər ki, mən burada hər hansısa bir səhv eləyərəm. Bizim məndən də yaxşı dini bilən qardaşlarımız var, bacılarımız var, dindararımız var, ilahiyyatçılarımız var, onlardan üzr istəyirəm. Hər kəs öz işinin peşəkarıdır, amma düşünürəm ki, mən bunu səhv bilmirəm. Yəni, ona görə də onunla onu qarışdırmasınlar. Yəni, o hədislə bu mən dediyim sözü qarışdırmasınlar. Heç bir əlaqəsi yoxdur. Məsəl üçün, mən götürüm bir kağıza Bismillahirrahmanirrahim, Allahu la ilaha illahu vəl həyyul qeymi ayətəl kürsünü yazım, öz üstümdə saxlayım. Amma mən o duanı bilmirəm, mənasını dərk eləmirəm, gücünü dərk eləmirəm, onun kəramətini dərk eləmirəm.
hə üstümdə saxlayım, nə baş verəcək? İndi bugünkü gün zaten cəmiyyətimizə baxsaq, qadınların az qalı 80%-i sep boyunbağı taxırlar. Boyunbağının o klon deyirik də, klonu ay tərk köşüdür, böyründə də göz muncuğu. Mən hərdən gülürəm. Yəni indi bunu o xanımlar alırlar, indi bilmirlər. Bunu düzəldənlər də düzəldirlər, bilmirlər. Göz muncuğu nədir? Ayə təl kürsü nədir? Dinimiz göz muncuğunu təksib etdiyi halda, əfsuslar olsun ki, istehsal edirlər klonu, yumru klon, üstündə ayə təl kürsü yazılıb, kənarda da balaca bir göz muncuğu qoyurlar. Əgər bizim dinimiz göz muncuğunu təksib edirsə, onu ora nə üçün qoyurlar? Yəni bu səhv də əslində. Amma indi xanımlar da bunu qızıl zinət əşyası kimi, yaxud da bijuteriya olsun, fərq etməz. Alıb taxırlar, bəylərimizə də görmüşüm, yəni insan da taxır da, indi duadır, deyir ki, bu duadır, taxım. Amma bunu bilmirəmsə, bunu oxuya bilmirəmsə, mənasını, kəramətini dərk edə bilmirəmsə, bayaq dedim ki, mən onu oxuyanda, o səs tellərimiz dalğalanıb, o frekansı yayanda, o bədənim pozitivləşmirsə, o boş söhbətdir, nə qədər dua yazıb saxlayıram, üstündə saxlayın. Siz parapsixoloq Əhməd Əhmədov. Bioenerji ilə insanlara, yəni bioenerji ilə xəstəliklər, müəyyən bir xəstəliklər var ki, onların müalicəsində kömək edirsiniz. Əl ilə müalicə eləmək Allah vergisidirmi yoxsa? Çox gözəl, çox gözəl sualdır bu da. Mən parapsixoloq, bioenergetik, kosmoenergetikəm. Bioenergetik nə deməkdir? Bioenergetika ilə, yəni bioenerji ilə, canlı enerji ilə məşğul olan şəxs. Həyat enerjisi. Bəli, canlı həyatdır, bəli. Həyat enerjisində məşğul olan şəxs. Baxın, bioenerji hamıda var. Məndə də var, sizdə də var. Bizlə burada kamerada çox güman görsən, bu bitkilərdə də var. Bu bitkinin də öz bioenerjisi var. Onu idarə eləməkdən asılıdır. Mən idarə eləyə bilirəm, demək mən bundan insanlara kömək eləyə bilirəm. Siz idarə eləyə bilirsiniz, demək bundan insanlara kömək eləyə bilirsiniz. Elə hər bioenerjini idarə eləyən mən vergiləyirəm deyə bilməz. Xeyr, gəlin günü sabahdan kim istəyir müraciət eləsin, bioenergetik kimi onu yetişdirim. Kurslarını təşkil edirik, zaten mən bu işlə məşğulam, kurslarını dərs keçirik, sertifikatını verək, təşkil edək, öyrədək. Bu vergi sayılmır, onu da belə götürsək, onda Allah Taala bütün dünyadakı 8 milyard əhali var, 8 milyardına da bu vergini veribdir, bu gücü veribdir. Bunu dərk edib etməməkdən asılıdır. Baxın, indi mən sizə bir nümunə çəkim. Elə bir insan var ki, bizim zaten hamımızda bioenerji var. Amma bioenerjisini idarə eləməyə bacarmır. Amma gəlir, oturur başqa bir insanın yanında, tutam ki, A şəxsi B şəxsinin yanında oturur. B şəxsinin energetik biopoliyası, biofildi, aurası zəif olur və negativlərlə dolu olur. A şəxsi də özündən asılmıyor, onun negativini, enerjisini tosturan kimi çəkir özünə. Bu, B şəxsi yaxşı olur, çıxır gedir, A şəxsi də müəyyən müddət pis olur, sonra təkrar bir də düzəlir. Onda belə çıxır ki, həmən o şəxs vergilidirmi? Xeyr. Mənim istifadə elədiyim bu bioenerji də bu vergi deyil. Bu, Allahın verdiyi bir qüvvədir, düzdür. Biz bunu deyirik. Zatən bizim hamımız Allah verib bunu. Amma mən bunun dərsini almışam, tədrisini bilirəm. Bunu kör təbii eləmək mənim özümə və bununla məşğul olan insanların özünə ziyandır. Məsələn, bioenerjində müalicəlik gələrimi qoyum sənin ürəyin üstünə, sənə müalicəlik mi? Qəti olmaz. Ürəyin üstünə qoymaq olmaz. Bioenerjində müalicəlirəm, məsəl üçün, kimisə mədəsində yara var, birbaşa əlini qoyum üstünə, o da olmaz, qan axma baş verə bilər. Bioenerji eləyirəm, məsələn, kimisə ödündə daş var, böyrəyində daş var, əlimi qoyum sağalsın, onu da kör təbii eləmək olmaz. Bilmək lazımdır, yoxlamaq lazımdır. O daş kanaldan keçməsə, yaxud da kör daş deyirlər, lal daş deyirlər və s. daşların növləri var. Ağzı iti olsa o daş, kanalı oynadıb sağsa, kanalı cırsa, zədələsə, yəni belə deyək də, prüstuf versə və sonda, bilirsiniz, hər işin peşəkarı olmaq lazımdır, işi öyrənmək lazımdır, onun dərsini keçmək lazımdır. Biz də anatomiya keçmişik, biz bilirik orqanlardadır, nə tür olmalıdır, necə olmalıdır, fəaliyyəti nədir, hansı fəaliyyətlə məşğuldur, nə görür, nə işə yarayır, nəyə görədir, səbəbi nədir, bunları bilmək lazımdır. Yoxsa bugünkü gün elə hər yerindən duran desin ki, mən bioenergetikəm, amma sual verdinə sən qara cərnar yerləşir, dalağını göstərsin o yerinə, onda Allah özü kömək olsun, o kimə müraciət eləsə, yəni kim onun yanına geçsə, Allah ona kömək olsun. Səndən bir ruhu
ölmüş insan ruhunu çağırmak olar mı? Çünkü bazı bakıcılar vardır ki, deyirlər ruhlarla danışıram, ruhlar çağırır müəyyən bir görücülüğümle, baxıcılığımla, yəni bu işe kömək olurlar mənə. Bu mümkündür. Keçən verilişlerimizde mən Allah Talanın yarattığı 18.000 aləmdən danışmıştım. Hatırlayırsınız. Bunların içerisinde 7 canlı aləm olduğunu demiştim. Ve orada insanlar aləmini demiştim. Ve bir de bərzax aləminden danışmıştım. Hansı ki ruhlar aləmidir. Biz insanlar öləndən sonra ruhlarımızın ahirete qədər olduğu bir aləm bərzax aləmidir. Yəni maddi dünya ilə qeyri-maddi dünya arasında, yəni ahiret arasında bir belə deyək də gözləmə zalıdır bizim bərzax aləmimiz. Dini prizmadan yanaşıram və məsələyə eyni zamanda parapsixoloji prizmadan yanaşıram. Dini prizmadan ruhları çağırıb onlarla işləmək haram buyurulubdur. Bəli, ruhları çağırmaq olur, onlarla işləmək də ola bilər, amma haram buyurulubdur. Ancaq burada bir məsələ var. %80-90% hallarda mən ruh çağırıb ruhlardan söz soruşuram deyən insanlar çağırdığı ruh deyil, cindir. Cin onu tərpədir, cin ona məlumatı verir. Tutalım, məsəl üçün, mən hər hansı bir məlumat almaq istəyirəm. O cin mənim telepatiya vasitəsilə beynimdən bunu oxuyur. Tutalım, məsəl üçün, bu işi görən kimdirsə, tutalım, bir əli adlı bir şəxsdir, məsələn. Həmən əliyə deyir və həmən o əli də bizə deyir. Başa düşdünüzmü? O əliyə də demək təzəyib bulana pıçıldamır. Ona da telepatik vasitə ilə ötürülür. Yəni onlar insan kimi danışmırlar. Təbii ki, telepatik vasitə ilə danışırlar. Və o əli də insanları ötürür. O əli əgər işinin peşəkarıdırsa, yəni bu işdən həqiqətən anlaşmışsa, o zaten bilir ki, bunu ona deyən cindir. Yox, işin peşəkarı deyilsə, o özü deyə bilir ki, ruhlar deyir ona. Cinləri biz necə təsəvvür edə bilərik? Çünki belə deyək, şeytan deyəndə qorxulu, nəsə bir əcaib, çox pis formada olan bir şeyin təsəvvür edir, gözümüzün qabağına gətirir. Bəs cini deyəndə necə təsəvvür edə bilərik? Cinləri deyilir ki, müsəlman cinlər, xristiyan cinlər, bu müsəlman cinlər yəni ki, yaxşı formada olar. Xristiyan cinlər bəlkə də şeytan formasında olar, onu bilmirəm. Onu necə təsəvvür edirəm? Əslində, baxın, mən sizə bir söz deyim, şeytan özü elə cindir. Bu bir. Şeytan adlandırıldığımız və cin adlandırdığımız candan törəyibdir. Can. Necə insanların birincisi Adəmdir, cinlərin də birincisi candır. Şeytanların da başının adı iblisdir. İblisin də əsl adı Əzazildir. Əzazil cinlərdən olsa da mələklərlə eyni qatda olan bir varlıq olubdur. Dini anlayışı olan və dini savadı olan insanlar bunu bilir. Allahu Teala biz insanlardan əvvəl bu dünyada cinləri yaradıbdır. Cinlər də, yəni bu can adlandırdığımız birinci yaranmış cin özü səmum ateşinden, yəni tüstüsüz ateşten yaranmışdır. Tüstüsüz alovdan. Öncə də yaranıb cinlər. Xeyr, mələklərdən öncə yaranmayıb. Mələklər yaranıb, sonra cinlər. O cinlərlə mələklər arasında da təbii ki, yəqin ki, başqa varlıqlar da olubdur ki, indiyənə qədər. Təbii ki, indi sivilizasiyalar dəyişib gəlibdir və bu dünyanın sakini hal-hazırda biz insanlar və cinlərdir, faktiki olaraq. Qalsa cinin görünsənməyi, cinləri, tütsüz ateşi, tütsü olmayan bir ateşi, avovdur. Bir insanda palçıqdan yaranmışıq, torpaqdan yaranmışıq. Biz görə bilmərik öz figurasında. Tütsüz bir şey, alov görəcəksən mi? Xeyr. O, qarşıdakı insanın gözdə necə görsənir, onun telepatik vasitəsilə, beyni vasitəsilə. Məsəl üçün, mənim gözümə görünür. Nə mənada gözümə görünür. Məsələn, bir pasiyent gəlir, onun üzərində cin müsallat olubsa, mən o cini onun bədəndən xaric eləyəndə hiss eləyirəm, yaxud da görürəm. Təbii ki, bir insana müsallat olan cin, sizin dediyiniz kimi, yəni müsəlman olur onlarda, kafir də olur, necə insanlar var? Negroid var, avropoid var, mongoloid var, fərqli-fərqli tərzdəyik də. Mongoloid qıyıq gözlü, negroid
qara dərlidir. Biz niyə yarananda bunlar öz aralarında ayrı seçili elədilər ki, mən müsəlman olacağam, bunlar xristiyan olacaq. Yoxsa bu sonradan yaradılmış bir şeydir? İndi mən sizə sualınıza sualla cavab verib, sonra da sualınızı cavablandıracağam. İnsanlar yarananda öz aralarında ayrı seçkilik varmı ki, mən bu dinin inanım yoxsa o dinin inanım? Təbii ki, xeyir. Demək, müsəlmançılıq yaranıbdır eramızın 7-ci əsrində. Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm yaradıb. Yaradıb deyəndə ki, yəni, o yayıbdır. Əslində bütün peyğəmbərlərin yaydığı din İslam dili olubdur. Sadəcə olaraq indi hər kəs fərqli tərzə qavrayıbdır, fərqli tərzə adlandırıbdır. Demək, əgər yanlış xatırlamıramsa, bu yerdə də mən ilahiyyatçı qardaşlarımızdan, bacılarımızdan, dindarlarımızdan üzr istəyirəm. Hər hansı bir səhvli ola bilər. Səhvim varsa onlar düzəldərlər. Elə rəylərdə də bizim izləyicilərimiz girib oxuyub öz fikirlərində yazarlar. Şeytan, yəni iblis özünün cinlərdən olan, zaten onun özü də cindir, özünün cinlərdən olan ordusuna əmr edir ki, dünyada Məhəmməd adlı bir peyğəmbər var, onu tapmaq lazımdır və aradan götürmək lazımdır ki, o insanları doğru yola çəkməsin, yəni insanlar Allaha qarşı çıxsın. Əstağfurullah, başa düşdünüzmü? Və bunların bir neçəsi Məhəmməd Peyğəmbəri gəlib kənardan izləyərkən Məhəmməd Peyğəmbər Quran oxuyurmuş. O avaz o qədər onlara gözəl təsiri bağışlayıb ki, onlar artıq yaxınlaşıb kənardan Peyğəmbərimizin oxuduğu Quranı dinləyiblər və beləliklə yavaş-yavaş müsəlmanlığa başlayıblar, İslam'a başlayıblar və İslam'a gəliblər. Təbii ki, cinlər arasında da xristiyan olan var, müsəlman olan var, kafir olan var. Ateist, yəni heç Allaha inkar eləyən, yəni kafir deyəndə onun nəzərdə tutulur, Allaha inkar eləyənlər var. Yəni necə biz insanlar, eləcə də onlar da var. Namaza müraciət edir ki, ailəmi cavabdır, dağıdırlar, ailəmi nə bilim bilir, qardaşımlar bazını bir-birinə vururlar, cadu ilə, nə bilim, ananı baladan ayırırlar. Bunlar nə dərəcədə düzgündür, var mı belə bir şeylər? Bunlar mümkündür mü? Bu da gözəl sualdır. Əfsuslar olsun ki, mümkündür. Belə şeylərin olmağı mümkündür. Yenə qayıdacağım, elə bizim Ekstra Güc kanalında digər videolarına qayıtsaq, əgər ki, mən harca bir 3-4 ay bundan əvvəl çəkdiyimiz videolar var, bəlkə də daha çox olar. O videolarda mən Harut və Marut mələyi haqqında danışmışdım, xatırlayırsınızsa. O zaman mən orada cadunun necə yarandığını da demişdim sizə. Ki, onlar öz nəfslərini ucudurlar, Allah onları ahirətə qədər cəzalandırır və onlar bəzi mənbələrə görə, yenə deyirəm, Şamda, bəzi mənbələrə görə Qudüsdə, hər hansısa bir mağaranın içərisində ayaqlarından asılmış şəkildə asılıblar, yəni asılmış şəkildə qalıblar və onlar, onları görən və onların yanına gedən insanlar onlardan bu elmi, bu cadının özü də bir elmdir də, indi əfsuslar olsun ki, bu da bir elmdir. Bu elmi öyrənmə, sehir büyüdür də bu da. Öyrənmək istəyən insanları birinci sözlər bu olur ki, siz cəhənnəm ateşində yanacaqsınız. Və buradan da izləyicilərimizə çatdırmaq istəyirəm ki, bizim bu Ekstra Güc kanalımıza hər hansısa bir sehir, büyü, cadı ilə bağlı xahiş edirik, müraciət eləməyin. Yəni ki, mən cadı elətdirmək istəyirəm, mən sehir elətdirmək istəyirəm, büyü elətdirmək istəyirəm. Bizdə o tip insanlar yoxdur. Biz o tip insanlarla işləyə bilmərik. Biz yalnız təmizləyərik, yəni insanlara kömək olarıq, dayaq durarıq mənəvi cəhətdən. Ki biz onların mənəviyyatına kömək edib, onları təmizləyib, onların həm ruhunu, həm fiziologiyasını bu problemlərdən qurtara bilərik. Bir ekstra söz, övlad olmayan ailəyə övlad verilməsinə kömək ola bilərmi? Bir ekstrasens övladı olmayan bir ailəyə övlad verilməsində kömək ola bilərmi deyəndə ki, Allah Taala vasitə qılıbsa, qurban vallahi Allahın əlində ola bilər. Ancaq burada belə bir məsələ var. Yenə orada bioenerji ilə istifadə etməlidir ekstrasens. Əksərinə necə dua yazmaqla mı bunu eləyəcək? Ekstrasenslər var ki, deyir ki, dua yazdım, 15 ildə övladı olmurdu, amma bir dənə dua yazdım, sonra övladı. Mən xahiş edirəm, mən onda xahiş edirəm həmən o ekstrasenslərdən
bir belə deyək, bir parapsixoloq kimi, bir insan kimi hər bir şeyə qoyuram kənara, həmən o duanı elə sizin efir vasitəsilə desinlər, birinin imkanı çatır o duadan istifadə edib gedib onlarda oynayır, yəqin ki, müəyyən məbləğ qarşılığında bunu edirlər. Mən görürsünüz, hər dəfə deyirəm ki, təkrarlayın, bismillahi, əvvəlihi və ahirik. Həsbunallah və ni'məl vəkil. Bu zikirləri təkrarlayın, əgər sıxıntı, narahatçılıq varsa, demək üzərinizə neqativ enerji var. Onlar da bu duadımı, nədir, onu desinlər, bir yazsınlar, şəkilini qoysun, insanlar onu özləri köçürsünlər. Gücü çatmayan, imkanı olmayan insanlar, yəni maddi cəhətdən gücü çatmayan, heç olsa öz eləsin də, əgər elə bir şey varsa. Əgər Allah Taala bir insana övlad vermirsə, onu istəyirsiniz bioenerji ilə mühafizə edin, onu istəyirsiniz süni mayalanma, yəni əslində süni yox, mən onu qeyri-təbii mayalanma adlandırıram. Qeyri-təbii mayalandırma eləyin, istəyirsiniz müalicələr eləyin, olmayacaq. Allah Taala kimin vasitəsi ilə vasitə qılıbsa, İndi mən buradan belə bir söz işlədim, bəli, elə bir hallar olub ki, mənim pasiyentim olubdur, bioenerji vasitəsində müalicə eləmişəm, sağalıbdır, bəli, övladı olubdur, yəni onda da necə olubdur, onda da orqanlarda, qadınsa qadın, kişi də kişi cinsiyyət orqanlarında problemlər olubdur, enerji vasitəsində müalicəsi gedibdir, fitoterapiya vasitəsində otlarla onun müalicəsi gedibdir, biodabavkalar deyir, yəni bioloji aktivliyi artan qida əlavələri otlardan düzəlir. Onlardan istifadə edərək biz onlara kömək olmuşuq. İndi bu, mən, məsələn, mən hansısa bir dua yazım, gəl sənin övladın olacaq. Mən də eşitmişəm elə şeylər. Biri deyir, gəl belinə yazın, biri deyir, qoluna yazın, biri deyir, başına yazın. Şəxsən, mən qəbul eləmirəm bunu. Hər birimiz gün ərzində iş görür, müəyyən bir işlə məşğul olur, hər hərimiz peşəsi vardır və bu peşəni yerinə yetirdiyi halda müəyyən yəni yorğunluq olur da yorulur, cismən olur, yorulur. Bəs ruhumuz yorulur mu? Təbii ki, ruhumuz da yorulur. Baxın, bir söz deyəcəm. Əgər izləyicilərimiz... İnsan dünyasını dəyişəndə bədən gedir, amma ruhumuz qalır. Bu ruh, indi deyilənə görə qiyamət gününə qədər ruh yəni, olur da həmişə. Bunu o vaxta qədər bu ruh yorulmur. Baxın, qiyamət axirət günün özündə də belə, bu bəzi hədislərdə də var, demək, ruh, deyək ki, bu dünyada yaxşılıqlarla məşğul olan insanın ruhu bu dünyadan, yəni bərzax aləmindən, ahirət aləminə qədər ki dönəmi, ahirətin aləminə qədər ki dönəmi, iki rükət namazın vaxtı kimi keçir onlar üçün. Amma kim ki pis insan olub, yaşadığı ömürdən qat uzun illər keçir onun üçün. Yəqin ki, fikrimi ifadə eləyəmdir. Məsəl üçün, mən 1000 il bundan əvvəl ölmüşəmsə, mən ahirət daha az 1000 ildə keçmişdim, ahirət deyil. Yəni, 1000 il bundan qabaq ölən bir insan, əgər həqiqətən yaxşı insan olubsa, mənəviyyatı pak olubsa, yəni bu məcbur deyil də İslam olsun, Xristiyan olsun, fərq etməz, mənəviyyatı pak olsun. Deyir ki, hədisdə, Məhəmməd Peyğəmbərin danışdığı hədislərdən birində, deyir ki, həmən o dönəm iki rükətli sübh namazının vaxtı qədərdir. Digər tərəfdən, əgər ruh yorulmur sualını, cavabını istəyirsinizsə, baxın, son günlərdə ölkəmizdə və dünyada intihar edənlərin sayı artıbdır. İntihar edən insanların 99,9%-nin ruhu yorulubdur. O nə deməkdir, bilirsiniz? Mənəviyyatı yorulur onun. İnsanın ruhu insanın mənəviyyatıdır. İnsanın ruhu insanın nəfsidir. İnsanın ruhu insanın enerjisidir. O enerji tükəndi, o mənəviyyat, o saflıq yoxa çıxdı, artıq o tükənirsə, psixologiyada biz onu tükənmişlik sindromu deyirik, yəni insan tükənir. Ruh tükənməsə, ruh zaten tükənmək kimi şansı yoxdur, daim enerji qəbul edir. Bədəndə olduğu müddətdə, bəli. Bədəndən çıxdığı müddətdən sonra da zaten yəni o enerjini ruh qəbul edir. Amma öz kənarında bir işin, öz işində öz vaxtını gözləyir. O da belə çıxır ki, ruh enerjisi tükənmir. Xeyr. Sadəcə bir yerdən digər yerdən. Baxın, mən sizə çakralarla bağlı belə bir söz deyim. Bir insan hətta öldükdə belə onun kök çakrası, birinci çakrası daim işlək qalır. Nəyə görə? Kök çakra bizi qeyri-maddi aləmdən maddi aləmə bağlayır. Başa düşdünüzmü nə demək istəyirəm? Yəni, hər iki aləm arasında sirkulyasiya və qarşılıqlı münasibətlər oynayır.
gediş gəliş rolunu oynayır, dəhliz rolunu oynayır, belə deyək. Allah Taala insanları öldürsə də belə, yəni Allahın izni ilə öldürürük də, biz Allahın rızası olmasaq, başıma güllə tutum vurub tapanca açılmayacaq və ölməyəcək. Allahın rızası olmalıdır. Allahın rızası olarsa və bir insan rəhmətə gedərsə, o insanın da belə kök çakrası işlək fərmada qalır, zəif dərəcədə ki, o axirətdə diriləcək. Sorğu-suala çəkiləcək. Axı bizim hədislərimizə deyirik ki, axirətdə bizim ağzımız yox, əllərimiz və ayaqlarımız danışacaq. Bu parapsikologiya sahəsi dünya üzrə deməyə Azərbaycanda yetərincə insanlara məlumat verilirmi? Əfsuslar olsun ki, xeyr. Bugünkü gün Azərbaycanda çox belə mənə görə acınacaqlı durumdadır. Mən bir tərəfdən qınayıram, bir tərəfdən qınamıram. Qınayıram ona görə ki, qınaq obyekti olanda, onda özüm də burada qınaq obyekti oluram bir növ. Düzdür, mən düşünürəm ki, mən insanları düzgün yönləndirirəm və insanlara düzgün informasiya verirəm. Əfsuslar olsun ki, necə bugünkü gün biz yoldan keçən adamlara, insanlara müəllim deyə müraciət eləyə-eləyə, mən bunu həmişə deyirəm, müəllim kimi müqəddəs bir peşənin adını, mən nə üçün müqəddəs deyirəm, bizim hamımızı müəllim öyrədir. Bugünkü mən burada belə rahat oturub söhbət edirəm ki, müəllimim mənə öyrətdiyi elm sayəsindədir. Tamam, razıyam, mən də özüm də oxumuşam, öz səylərim var, öz belə deyək, çırpıntılarım var, öz alovum var. Amma o zərrə qədər də olsa müəllim ora qatqı qatmalıdır və qatıbdır da. Ki, o alov belə deyək, benzinin aktanını artırmaq lazımdır, loru dildə desək. Yəni, müəllim deyə-deyə, müəllim kimi müqəddəs peşənin adını gözdən saldıq, əfsuslar olsun ki, bu baxıcılar, görücülər, falçılar, cindarlar, ekstrasens görücülər, cadugərlər özlərinə mən parapsixoloqam deyib, parapsixologiya adlı bir elm sahəsini heçə çevirirlər. İndi Instagramda, TikTokda baxıcılar vardır ki, adını deyə, familiyanı deyə, səni bu günə nə gözləyir, heç bir siyans eləmədən sadəcə olaraq kartı fırlayır orada, baxır, deyir ki, məsələn, sən başa bu iş gələcək, səndə bu halları vardır. Bu Instagramda bu cürdən insanlara necə baxırsınız? Onlar kartla baxırlar deyə, məsələn, yəqin ki, tarot kartı ilə baxırlar. Bu da artıq bir insanı, əvvəlcə bir insanı görmədən və yaxud da onun hər hansısa bir yaxınının sənin yanından olmadan, yaxud da onu da görmədən onun haqqında hər hansısa bir məlumat vermək biraz mənim üçün absurddur. Çünki onun enerjisini hiss eləmək lazımdır. Hansı elmə keçirik keçək, hansı elmdən danışırıqsa danışaq. Yəni, mən burada nəyə nəzər tuturam? Ruslar demişkən, belli magiya, çoni magiya, fərq etməz. Burada magiya varsa, burada enerji olmalıdır. Əgər mən görmədiyim enerjisini hiss eləmirəmsə və görmürəmsə, onun haqqında nə deyə bilərəm? Nur bəy, bu sual mənə çox tez-tez verilir və həmişə də bunların cavabını verib ispatları göstərirəm. Bugünkü gün bizim indi bəzi universitetlərimiz var ki, universitetlərdə psixologiya fənni, yəni psixologiya ixtisası tədris olunur. Fəlsəfə ixtisası tədris olunur. Fəlsəfənin daxilində də parapsixologiya var. Psixologiyanın daxilində də parapsixologiya var. Zaten psixologiyanın özü əvvəllər fəlsəfənin daxilində idi. Orta dövrdən müasir dövrə gəldikcə artıq bu fəlsəfədən ayrıldı və psixologiya elm sahəsi yarandı. İndi baxın, psixologiya ixtisasını oxuyan hər bir tələbə zaten ümumi psixologiya kitabında bir neçə paraqraf parapsixologiya ilə bağlı dərslər var. Onu oxuyurlar. Ekstrasensor qavrayış haqqında oxuyurlar. Mən keçən efirdə də danışdım. Mən indi ekstrasensəm deyənləri vura bilərəm, yəni sözümlə. Amma ekstrasensoranın özü də bir elm sahəsidir. Amma ekstrasensora elm sahəsini öyrənmək üçün parapsixoloq olmalısan. Öyrənib qutanıb parapsixoloq olacaqsan, sən ekstrasens ola bilmərsən. Heç kim sənə ekstrasens sertifikatı, diplomu verə bilməz. Çünki ekstrasens adı üzərində ekstra daha artıq sensə hissiyat. Onda hər intusiyası güclü olan desin ki, mən ekstrasensəm. Xeyr. Ekstrasensor qavrayış tamamilə fərqli bir anlayışdır. Parapsixologiyanın daxilində olan bir anlayışdır və ekstrasensor qavrayışın özü
bir elm çərçivəsindədir. Elə sistem yaratmaq olarmı bu sahə üzrə də, yəni insanlar heç kim heç kimə, yəni bir insan digər insana pislik eləməsin. Əfsus olsun ki, xeyr. Çünki biz insanların %80-90%-ın xislətindədir o pislik. Salam verirsən, pis niyyətlə salam verirlər. Bir yaxınımın bir sözü var, indi kobud olsa da deyəcəm. Deyir, yolda yetdiyin hər 10 nəfərin ona da salam verəndə, onların heç olmasa bir insana deyirim ki, mənə salam vermə, mən pis adamam. Xeyr. Kim deyər ki, mən pis adamam? O atalar sözü var, heç kim öz ayranına tuş deməz. Heç kim deməyəcək ki, mən pisəm. Hamı deyəcək, mən yaxşıyam. Nəticəyə baxaq, o yaxşıyam deyənlərin də böyük əksəriyyəti pisdən də pisdir. Sizin digər parapsixoloqlardan fərqiniz nədir? Digər parapsixoloqlardan deyəndə, yəni Azərbaycanda barmaqla sayılacaq dərəcədə parapsixoloq var. Yəni mənim iki əlimin barmaqlarının keçməz. Deyərdim ki, onların mütləq əksəriyyətini tanıyıram. Fərqimiz energetik fərqimiz ola bilər, enerjilərimiz fərqi ola bilər və yolumuz fərqi ola bilər. Əfsus olsun ki, bizdəki bəzi parapsixoloqlar da bəli, bu çorni magiya, qara magiya ilə məşğul olurlar. Əfsus olsun ki, bu böyük əksəriyyəti təbii ki, ağ magiya, yəni insanları müalicə eləməklə, təmizləməklə, şəfa verməklə, vasitəçisi olmaqla, insanların üzərindəki energetik bağlılıqları götürməklə məşğul olurlar. Məsələn, 10 nəfərdirlərsə, 7-si belədir. 2 mən qarışıq, amma o digər qalan 7-3 nəfər isə, mən bunu şərt olaraq deyirəm. Əfsus olsun ki, pisliklərlə məşğul olur. Bir parapsixoloq, digər parapsixoloqun enerji axınına bağlıdır. Təbii, bağlaya bilər. Əgər belə deyək də, məsələn, hər hansısa bir parapsixoloq məndən energetik olaraq güclüdürsə, məni bağlaya bilər. Çətin olar, amma bağlaya bilər. Yəni, bunun olmaması üçün də biz özümüzü qorumalıyıq və bunu qorumaq üçün də mən hamıya da deyirəm bunu ki, necə özümüzü qoruya bilərik. Zikirlər vasitəsilə, energetik vasitəsilə. O indi o enerji vasitəsilə özümüzü qorumağı mən burada danışsam, birincisi buna heç kim baxmayacaq, çünki saatlarla mühazirə olar bu. Yəni buna saatlar keçər, buna heç kim baxmaz. Yəni heç ora qədər gəlib çatmazlar. Ona görə deyirəm ki, dəvət edirəm, gəlin, təmizləmə seansınızı eləyin və sonunda da öyrənim necə özünüzü qoruyun. Digər mənə də vardır ki, güllə batmazla insanlar deyil, özünü qoruya bilər. Güllə batmazla gəlin yazan, bunun üzərinizə gəlsin, yəni hər hansı bir yerə qoyun, sizə heç qorum yazarsın, bütün işləriniz hamısı yoluna girəcək. Yəni bu qədər mənə hasardır. Bu, hər müşə mən deyirəm, hər hansısa bir güllə batmaz insanı 20, 30, 40, maksimum 50% qoruya bilər. Və bu da bayaq dediyim kimi o duanı yazıb üstümüzdə saxlamaqla oxumaq mənasındadır. Oxuyanda daha çox effekt alırıq, nə ki yazıb üstümüzdə saxlamaqdan. Və o güllə batmaz dedikləri %80-90% hallarda 7-2-əl duası yazırlar. O 7-2-əl duasıdır və güllə batmaz adlandırırlar onu. Güllə batmazı kimlərdə yaza bilər? Ərəb dilini əgər yazmağa bacarsa hamı. Yəni, bu güllə batmaz deyirlər. O, mən şəxs onun tərəfdarı deyirəm. Baxmayaraq ki, ərəbcə yaza bilərəm. Amma yazmıram da. Bunu kim olur olsun, nə məbləq təklif eləyirlərsən, qeyri mümkündür. Çünki tərəfdarı deyiləm. O güllə batmazı yazıb üstümdə saxlamaqdansa, onu orada tozlandırmaqdansa, Allahın kəlamını, ayda bir dəfə oxumaq ondan məsləhətlidir. Qardaş, bir dəfə otur namazı, qıl ibadətini. Mənəvi paçlıq təkcə İslam dinində yoxdur ki. Buddizmin özündə də mənəvi paçlıq var, buddizmdə İslam dini var. Mənəvi paçlıq insanın ruhunun paçlığıdır. Buddizmdə də Allahla müsiyyətdən söhbət gedir, Allahla danışıqdan söhbət gedir. Məsəl üçün mən buddizmi sayıram. Digər olsun, indi din inancılar var, yəni həmən o inanclarda da mənəvi paçlıq insanın mənəviyyatının ruhunun paçlığıdır. Bir insan mənəvi paçlığına çatmaq üçün elə insan var ki, deyir, mən gedirəm meşəliyə, 10 dəqiqə orada durmaqla özümü təmiz hesab edirəm. Bəzilər gedir dəniz kənarına, bəzilər gedir təbiət qoynuna, bəzilər gedir adrenalin yaşayır bunun üçün. Həm hündürlükdən tunlananlar var, nə bilim, bu paraşütçülər var, o xarici ölkələrdə var daha çox belə şeylər. Yəni, mən Azərbaycanları görməmişəm, eşitləmişəm. Həm alpinistlər var, dağa dırmaşırlar. Yəni, mənəvi paçlığa çatmaq üçün
insan öz mənəviyyatını qorumaq üçün və ona o paklığına çatması üçün ruhumuzu qidalandıran işlərlə məşğul olmalıyıq. Məsəl üçün mən özümdən nümunə çəkim. Mən əvvəla özümü paklamaq üçün öz enerjimdən istifadə edirəm. Dualardan, zikirlərdən istifadə edirəm. Sonra sudan istifadə edirəm, hamamlanmaq mənasında. Bir də indi məni tanıyan insanlar bilir, mən Georgiy Şərayev adına 35 nömrəli müzik məktəbində oxumuşam, xanəndəlik ixtisasını. Boş olduğum vaxtlarda, yəni tək olduğum anlarda öz ruhumu oxşayan və öz ruhumun təmizlədiyinə inandığım muğamlardan oxuyuram, mahnılardan oxuyuram. Bu məni təmizləyir həm əsəblərimi, həm auramı, həm mənəviyyatımı, həm ruhumu. Yəni ruhumu və mənəviyyatımı təmizləmək dedikdə gedim bir dənə dua yazdırım, üstümdə saxlayım. Hə, bu məni qorudu, bu məni şeylərdə xeyir olmaz, belə şeyinə razı deyiləm. Çox sağ olun, Məhməd bəy, müəyyən zamanınızı, ayrıqda bizim suallarımızı cavablandırdınız. Ümid edirik ki, bu, bizim bu mövzumuz, bizim bu videomuz, sual cavabımız izləyicilər üçün daha maraqlıdır. İnşallah, mən də sizi və bizim bütün dünya azərbaycanlılarını Novruz bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Qoyun, mən təbrikim parapsixoloji cəhətdən olsun. Əzizlərim, Novruz bayramı təbiətin oyanışı deməkdir. Təbiətin oyanışı, təbiətin canlanmağı isə yeni bir enerji deməkdir, saf bir enerji deməkdir. Allahdan arzum budur ki, təbiətin bu saf enerjisi sizlərin hər birinizin üzərinizdə olan o negativ enerjilərdən, gözlərdən, nəfslərdən, dualardan qorusun və paklasın inşallah. Çalışın, bugünə qədər yaşadığınız nə qədər ağrılı, acılı, o pis hallar var idisə, onu bugünə qədərki saatda saxlayın və özünüzə gələn saatdan öz həyatınıza yeni bir vərəq açın, yeni bir səhifə açın və o səhifəni öz qələminizlə gözəl yazın, istədiyiniz tərzdə yazın. Çünki mən həmişə demişəm, deyirəm və deyəcəm də, qurban olduğum Allah bizi yaradanda bizə ağıl, şuur verir və qələmi bizim özümüzə verir ki, bəzi məqamlar çıxmaq şərti ilə həyatını özün yaz. Siz də öz həyatınızı yazıb, öz həyatınızı dəyərləndirin, şəkilləndirin, gözəlləşdirin. Bayramınız mübarək olsun.